Lənkəranda isə 8 yaşlı uşağı maşın vurub. Hadisə bugün saat 12:30 radələrində şəhərin Hacı Zeynalabdin Tağıyev küçəsində qeyd alınıb. Lənkəran sakini 56 yaşlı Rəfail Rzayev VAZ-21015 markalı minik avtomobilində idarə etməni itirib. Nəticədə maşın yolu keçmək istəyən 8 yaşlı Zəhra Teymurlunu vurub. Müxtəlif dərəcəli bədən xəsarətləri alan Zəhra Lənkəran Mərkəzi rayon xəstəxanasına yerləşdirilib, vəziyyətinin ağır olduğu deyilir. Sürücü isə saxlanılıb. Tovuzda da bugün piyadalardan biri üçün heç də xeyirli keçmir.